فاطمه و ابیها و بعلها و بنیها و سر المستودع فیها به عدد ما احاط به علمک. السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك، عليك مني سلام الله أبدا، ما بقيت وبقي الليل والنهار، ولا جعله الله آخر العهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. سلام و عرض دبیرم تمام شبچه نورانی و جهانی و مقدسه حضرت زهرا سلام الله علیهانی ازلین نره بو جزه ده رجب آینان اول جزه سی زیارتی جزه هموزن خدمت از دیوخ بو جنون یاب افضل دیاری اعمالی سید الشهدا علی اسلامی زیارت الماختی زنجنیون و سید الشهدا علی اسلامی رجب آینن اولنده زیارت الیون و عزیز و وار سید و شهده علی اسلام یازدرون جداخ اولین ظاهر سید و شهده علی اسلام باقلی آخرم آقا عبدالله حسین علی اسلام سلام علیکم سسیز چربلای محلادم پخشولو حرم آقا عبدالله حسین علی اسلام دم بیرون سلام ورون ارباب عالمین آقا عبدالله حسین علی اسلام سلام علیکم و علیکم السلام السلام عليك يا عبد الله والروح التي هلت بفنائك عليكم مني جميعا سلام الله أبدا ما وبقيت وبقي الليل والنهار ولا جعله الله آخر لهت مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين السلام عليك يا أبا الفضل العباس السلام علیکم یا علی حسقه گوشو سلام علیکم و علیکم السلام السلام علیک یا ابا عبدالله السلام علیک یا ابن رسول الله السلام علیک یا ابا الشهدا السلام علیک یا قدیر الابرار السلام علیک علی الحسین و علی علی ابن الحسین على اولاد الحسين على اصحاب الحسين السلام على يا ابا الفضل العباس يا عمر بني هاشم السلام عليك يا علم دار حسين السلام عليك يا باب الحوائج يا كاشف الكرب عن وجه الحسين اكشف كروبنا به حق اخيك الحسين السلام عليك يا مهدي جان اللهم اجل لوليك الفرج اللهم اجل لوليك الفرج التماس دعا گوشن مردم آقا حسین سلام دارم بله بیرون سلام صلی الله علیک یا ابا عبدالله صلی الله علیک یا ابا عبدالله صلی الله علیک یا ابا عبدالله حسین السلام علی الحسین و علی علی بن حسین و علی اولاد حسین و علی اصحاب حسین السلام علیک یا قمر بنی هاشم یا باب الحوائج یا امیر المومنین السلام علیکم جمیعا و رحمت الله و برکاته بینید شب جمعه رو واقعا میزن تراخو شدن من همیشه آرزون بودی که شب جمعه رو کربلا دلدم و اگر سلام برمیم واقعا اونی دیو خواه پاید میشه ازنده بی سلام باقی همون سلام و علیکم السلام السلام علیکم یا ابا عبدالله السلام علیکم یا ابن رسول الله السلام علیکم یا ابا الشهدا السلام علیکم یا قتیل الابرار السلام علی الحسین و علی ابن الحسین و علی اولاد الحسین و علی اصحاب الحسین السلام علیک یا ابا الفضل عباس یا قمر بنی هاشم السلام علیک یا علم دار حسین السلام علیک یا باب الحوائج یا کاشف الکرب عن وجه الحسین اکشف کروبنا به حق اخیک الحسین السلام علیک یا ابا الفضل عباس السلام علیک یا لقیم السلام علیک یا علی اصغر السلام علیکم جمیعا و برکاته اللهم اجل وليك الفرج اللهم اجل وليك الفرج ممنون الله زيارتك قبول لسين ان شاء الله تزلق صام مشرف لاسز كربلاي مالايا
سلام علیکم سسیز چربلای ملادم پخشلو بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام. السلام علیکم و رحمت الله و برکاته. السلام علی الحسین و علی علی ابن الحسین و علی اصحاب الحسین و علی انصار الحسین علیه السلام. سلام olsun sana ya Hüseyin, سلام olsun sana ya Ebel Fezl Affa, سلام olsun sana. İnşallah Allah bize senin ziyaretini nasip eylesin inşallah ağacan. Allah sizlerden de razı olsun inşallah. Allah bu Recep ayında ettiğimiz duaları, mahsusen de tutulan oruçları âli derecede kabul eylesin. Allah sizlerden razı olsun. Allah ziyaretini kabul eylesin. سلام علیکم سسیز چربلای ملادم پخشلو بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام. السلام علیکم. السلام علیکم یا ابا عبدالله و علا ابا حلت حلت بفنائی علیکم منی سلام الله ابدا ما بقیت و بقی اللیل و النهار و لا زال الله آخر الهد منی لزیارتكم. السلام على الحسين ولا ابن الحسين ولا اولاد الحسين ولا اصحاب الحسين. الله سلام olsun حسين ve حسين severlere ehli beyte. Sağ olun. Selam aleyküm. Aleyküm selam. Selam aleyküm ya Abdullah. Selam aleyküm ya ibn Resulullah. Selam aleyküm ya ibn Amir al-Mu'minin ve ibn Seyyid al-Vesilin. السلام عليك يا ابن فاطمة سيدة نساء العالم. السلام عليك يا سيدة يا ابن صالح يا ذكر المهدي. السلام عليك يا ألا الله لا تحلت في نايت. عليكم من جميع سلام الله أبدا ما بقيت وبقي الليل والنهار. السلام على الحسين وعلي بن الحسين والأولاد الحسين والأصحاب الحسين. سلام olsun sana ya İmam Ali, selam olsun sana ya Hanım Zehra, selam olsun sana ya Hanım Zeynep, selam olsun sana ya Ebu'l Fezl Abbas, selam olsun yine sana ya Kerbela Sezer'e, Kerbela Şahitler'e. Fezr'e ya Mehdi, Allah Celle'ye de ya Mevla'ya, ya sahibi zaman. Allah'ın evdene nazihin tatil olasın inşallah, Allah tez bir zamanda bir yol yaratsın inşallah. Hanımıza ziyaret kismet olasın. Allah ziyaretsi kabul eylesin. Allah tezlihsan Kerbelay Mahalla ziyaret bilezi nasip eylesin. Selam aleyküm. Sesiz Kerbelay Mahalla'dan pakşolu. Buyurun selam verin ağa abu Abdillah Hüseyin aleyhisselam'a. Alo. Selam aleyküm. Sesiz Kerbelay Mahalla'dan pakşolu. Buyurun selam verin ağa abu Abdillah Hüseyin aleyhisselam'a. Esselamu aleyka ya Ebu Abdullah Hüseyin. Esselamu aleyka ya Abbas. Esselamu aleyka ya Hanım Fatımeti Zahra. Ya neseydi sana salam gönderdim. Senden evlat isteyirim Allah'tan. İsteyirim. Senden de isteyirim ki Allah'tan benim için xahiş edersen 17 ildir evlat hasretiyle yanıram. Yoldaşıma can sağlığı ver. Esselamu aleyka ya Ebu Abdullah Hüseyin. Selam olsun sana ya Ağa, ey Ebu Fazla. Selam olsun sana. Ya karşı ederim sana. Yoldaşıma şafa ol. Biz aynı olmadı nasip eyle ya. Ebu olmayanlar evlat nasip eyle. Sizin ziyaretinizi Allah bize nasip eylesin inşallah. Çok sağ olun. Allah ziyaretinizi kabul eylesin inşallah. Tezlikten üre hacetse derman eylesin. Selamun aleyküm. Sesiz Kerbelay Mahalla'dan pakşolu. Buyurun selam verin ağa abu Abdillah Hüseyin aleyhisselam'a. Aleyküm ağa. Ve aleyküm selam. Akşamınız. Mən Azərbaycandan zəng edirəm. Əs-salamın olsun 124 min peyğəmbərlərə. Əs-salamın olsun 14 məsumə. Əs-salamın olsun Muhammed peyğəmbərə. Əs-salamın olsun atamız İmam Əliyə. Əs-salamın olsun aramız Fatimiyə Zəhraya. Əs-salamın olsun aramız İmam Həsənə. Əs-salamın olsun aramız İmam Hüseynə.
Ağa, inşallah arzum var, universitetə qəbul olum. Və tək bir arzum da var. Ağamızı ziyarət edim. Allah məni nəsib etsin inşallah, inşallah bu vəzifəni. Allah ziyarətçi qəbul eləs. Salam aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyin əleyhissəlamə. Assalamu alaykum ya Abu Abdullah. Assalamu alaykum ya Abu al-Fazl Abbas. Assalamu alal Hussein wa ala Ali ibn al-Hussein wa ala awlad al-Hussein wa ala ashab al-Hussein. Assalamu alaykum ya khanim Umm al-Banin. Assalamu alaykum ya khanim Fatima az-Zahra. Assalamu alaykum ya khanim Zainab. Assalamu alaykum ya Musa ibn Ja'far. Assalamu alaykum يا صاحب الزمان اللهم اجل وليك الفرج بحق بين الحرمين التماس دوام وارده جمع مرزلن شفا تبانا biz de onun açısında cem müşkül olanların, məriz olanların, çiftar olanların, zindan olanların sizin öz evladımdan size iltimas edeceğim orada bizi de yada salasız ve hakkı ağa İmam Hüseyin Allah ziyaretçi kabul eylesin inşallah tezlik can müşerref olasız Kərbəlayı Məhəlləyə سلام علیکم سسیز کربلای محلادم پخش و لبیرون سلام ورن آقا با عبدالله حسین علی اسلامه و سکای کربلا از تبول فضل علی اسلامه سلام علیکم و علیکم السلام سلامز مبارک شد انشاءالله السلام علی الحسین و علی علی ابن الحسین و علی اولاد الحسین و علی اصحاب الحسین وعلى عزادار الحسين السلام عليك يا باب الهمز أبو الفزلغة هز adımdan ailemizin adımdan atamın adımdan selam mənziliyirəm o Hüseyin aleyhisselamə İnşallah ki ağa salamımızın cevabını verə zövvar eləyə bizi Kərbəlaya o qədər gönlümüz istəyir ki İmam Hüseyin hərəminə dolanmaq Allah inşallah qismət eləyə bütün İmam Hüseyin Mütəəssifanə əsasları qət oldu. İnşallah ki, tezlik can müşərrəf olallah Kərbəlayı Məhəlləyəm. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyin əleyhissəlamə və səqqai Kərbəla Əstəbul Fəz əleyhissəlamə. Mətəl Zəhra, əssəlamu aleykum, Xədicəyə Kübra, əssəlamu aleykum, Qəmər Bəni Haşim, salam olsun Kərbələdə yatan şəhidlərimizə, hamısına. Ay vallah, böyün nəsə elə bir İmam-ı Məhəmməd, 5-ci imamımızın təvəllüdüdür. Təvəllüd deyirəm, mübarək deyirəm İmam Hüseynə. Salam olsun Kərbələdə, rəhmət çəkənlərin hamısını, hamısını sevirəm. Allah ziyarətçi qəbul eləsin, inşallah tezlik can müşərrəf olasız Kərbəlayı Məhəlləyə. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyin əleyhissəlamə. Alo. Alo. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Salam, can, qardaşım, təsir etdim, sevindim. 5 gündə, 6 gün deyirəm, seçə bilmirəm, can. Qurban sizə. İstəyirəm sizə, İmam, Hazır İmam Hüseyin ağrıma da salam verim. Əli, buyurun. Bakı şəhərindən, Xırbalan şəhərindən. Kərbəlayı Samir. Bəli, buyurun, salam verin ağa Abu Abdullah Hüseyin əleyhissəlamə. Bəli, 2010-cu ildə olmuşam orada, Suriyaya gəlmişəm orada Allahın köməyinə qrupa. Həzrət Zeynəb xanım, Həzrət Rüqəyə xanımı ziyarət eləmiş 2010-cu ildə, oktyabr ayında, noyabr. Bəli. Salam benim evladım ekrana. Alo. Mütəəssifanə səsləri qət olur, internetləri zəifdir, çoxları müntəzirdir televizyondan səs eşitsinlər, onda təxirlə səs eşitsinlər, televizyonların səsini bağlasınlar, müstəqim bizim səsimizi telefondan eşitsinlər, çün minlər nəfər telefonun dalında müntəzirdirlər ki, səlam versin ağa Abu Abdullah Hüseyin əleyhissəlamə. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Buyurun, salam verin ağa Abu Abdullah Hüseyin əleyhissəlamə. Salam olsun sənə, ya İmam Hüseyin.
Əs-salam olsun sənə ya Əbəbibullah. Əs-salam olsun sənə ya Fatimə Zəhra aleyhissalam. Mənim arzum oldu ki, mənim balalarım biraz xəstədir, Allah onların gözlərinə şəfa versin. Ailəmizə şəfa versin, ruhlarım boy eləsin İmam Hüseynlə Əbəl Fəslin arzum odur. Balalarıma şəfa versin. Özümə də Allah nəsib eləsin ki, Kərbəla ziyarətini gəlin. İnşallah, inşallah. Allah ziyarətçi qəbul eləsin. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Birun salam verin ağa Abu Abdillah Hüseyn əl-İslamə və səqqay Kərbəla Əstəbul Fəz əl-İslamə. Alo, salamun aleyküm. Və aleykum əssalam. Ağacan, axşamınız xeyr olsun inşallah. Sağ olasınız. Rəcəb ayınız mübarək olsun, mövlüd gününüz mübarək olsun inşallah. Allah Teala sizə ömür versin, canınızı səlamət eləsin inşallah. Rəqaib axşamıdır, rəqaib gecəsidir. Dua edirik biz sizi, siz də bizi dua ediriz inşallah o əziz yerdə. Sizə qurban olaram, Allah razı olsun inşallah. İcazə veririz inşallah. Ağanımızı uzaqdan ziyarət eləyək. Əs-salamu aləl Hüseyn və alə Ali ibnil Hüseyn və alə əshabil evladil Hüseyn və alə əshabil Hüseyn cəmiyən və rəhmətullahi və bərəkatuh. Əs-salamu aləl ya Əbəl Fəzl Əbbasi, ya Səhqa ağa. Allah sanınıza dəyməsin, Allah sizi var eləsin ağa, qurban olam sizə. Çox sağ olun, bizi uzaqdan uzağa heç olmasa, bizi feyz verirsiniz bizə. Allah sizə ömür versin inşallah. Rusiyadan, Astarxan şəhərindən Məşhədi Mir Salih ağa. Var olasınız. Allah sizi hifz eləsin, Allah ziyarətçi qəbul eləsin. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Birun salam verin ağa Abu Abdillah Hüseyn əl-İslamə. Səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Bəli, birun salam verin ağa Abu Abdillah Hüseyn əl-İslamə. Assalamu aləl Hüseyn, aləl Ali ibnəl Hüseyn, alə oğladəl Hüseyn, alə əshabəl Hüseyn. Ya İmam Hüseyn, ədrəkni, ya İmam Hüseyn. Bir bəndə hər yerə bir vaxt gələr, inşallah gələk pavuşaya, ya İmam Hüseyin. Xanımım da ərzə ərədə bölmüş. Əs-salamu aləl Hüseyin, və alə Ali ibn Hüseyin, və oğlan Hüseyin, və alə əsabı Hüseyin. Ağa çamaram bir ziyarət indi canım. Hər gün üzrə bir ziyarət indi, birini qısmadır. Qadam. Qadam, şəhəli zəvrim olsun, xeyr görə inşallah. Allah ziyarətçi qəbul eləsin, Allah tezliq can müşərrəf eləsin Kərbəlayı Məhəlləyə. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olur. Cümə gecəsində, Rəcəb ayının əvvəlində birun salam verin ağa Abu Abdillah Hüseyn əl-İslamı. Salam olsun İmam Hüseyn ağama, salam olsun Əbəl Fəz ağama, salam olsun 124 min peyqəmbərə, salam olsun 12 mama, salam olsun 5 kimsəniyə, salam olsun 14 məsuma, salam olsun Mühəmməd Peyqəmbər sallallahu aleyhi və aleyhi və səlləm və onun pak-pakizə əhl-i beytinə. Bu günləri 5-ci imamımız İmam Mühəmməd Əl-Baqir aleyhissalamın mövlududur. Mövlud münasibəti ilə Rəcəb ayının birinci günüdür. Rəcəb ayı günü münasibəti ilə bütün müsəlman dünyasını təbrik edirəm. Əs-salamun əleykün ələ Hüseyin və ələ Ali ibnül Hüseyin və ələ övladül Hüseyin və ələ əsabül Hüseyin. Salam olsun Əbəl Fəz ağama, salam olsun Mehdi sahib əl-zaman ağama və əcil fərəcəhim. Allah köməyiniz olsun, Allah sizdən razı olsun. Allah ziyarətçi qəbul eləsin. Əziz binəndələmiz, o cür ki, televizyonunuzda görürsünüz, Kərbəla qul-qulədir, cəmiyyət hamı tökülüb gəlib Kərbəlaya ziyarət əvvəli Rəcəb eləsinlər. Birinci günün ziyarəti xassı Seyyid-i Şəhədə aleyhissalamdir, Məvlud günüdir. İnşallah ki, arzım budur, hamımız müşərrəf olasız Kərbəlayı Məhəlləyə. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olub. Birun salam verin ağa Abu Abdillah Hüseyn əleyhissalamə.
السلام عليكم. السلام عليك يا أبا عبد الله وعلى أرواح التي حلت بفلائك. عليكم مني سلام الله أبدا ما بغيت وبغي الليل والنهار، ولا جعل الله الآخر العهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى زوار الحسين. السلام عليكم ورحمة الله وبركاته. الله زيارت قبول لسين. سلام علیکم کربلای معلادن سسیز پخشولو بیرون. سلام ورن آقا با عبدالله حسین علیه السلام. عبدالله الحسین السلام علیه یا ابوالفضل العباس السلام علیک. السلام علیک یا ابوالفضل العباس یا امام حسین علیه السلام. التماس دعا داریم آجی آقا، التماس دعا. İnşallah, inşallah tezliqdan müşərrəf olasız Kərbəlayı Məhəlləyə. Türkiyədən dəstə dəstə, cümlə cümlə hamımız və müşərrəf olasız Kərbəlayı Məhəlləyə. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən pəxş olu. Rəcəb ayının birinci günündə buyurun, salam verin ağa Abu Abdillah Hüseyin aleyhisselamə. Abu Abdillah, selamun aleyküm. Abu Abdillah, və ləyvahun lədiyəllət sənaət. عليك مني سلام الله أبدا ما بغيت وبغي الليل والنهار، ولا جعلها الله وخلعت مني لزيارتكم. السلام على الحسين وعلى علي الحسين وعلى أولاد الحسين. السلام عليك يا قمر بني هاشم يا قمر العشيرة. السلام على زينب. السلام عليك يا أولياء الله. Allah ziyarətçi qəbul eləsin. İnşallah tezliqca müşərrəf olasız Kərbəlayı Məhəlləyə. Bu gecə, cümə gecəsində, Rəcəb ayın birinci günündə hamımızın yeriz boşdur Kərbəlayı Məhəllədə. Kərbəla qol-qolədir, Kərbəla izdihamıdır. Hamı müşərrəf olub Kərbəlayı Məhəlləyə bu gecəni İmam Hüseyn əl-İslamə təbrik desinlər. Ağa İmam Məhəmməd Baqir əl-İslamin məulud günün. İnşallah siz də zəng elədiniz, onlar ki eləyə bildilər, vəsl olsunlar, bağlansınlar, təbrik dedilər. Onlar ki eləyənmədilər, minlər nəfər telefon dalında qaldılar. Mən onların hamısının əvəzindən bu gecə hamısının adına naib-i ziyariyəm Kərbəlayı Məhəllədə. Verilişimiz başa çatdı. İnşallah sabahlamada bu saatda hamımızın xidmətizdir. Hər kəs istəyir Rəcəb ayında, Əynər Rəcəbiyyun ki qiyamətin günü səsləyəcəklər, onda dalı qalmasınlar. Bu gecələr İmam Hüseyn əl-İslamın ziyarətini unutmasınlar. Hamımız Allaha tapşırdım. Əssəlamu əleykum və rəhmətullahi və bərəkatuhu.